Deyən tapmışam. Bunun adı nədir bu zibilə qalmışın adı? Velasco. Velasco! Velasco! Allah bu sənin mən ay belə hardasan sən? Mən bunu Allah'ın olsun deyirəm. Tullayacam ya Quran'ın olsun. Uşaqlar deyəsən bu mənim axırıncı videomdur. Bax. Azmışam da. Bax bir yol ora gedir. İkinci yol ora gedir. Üçüncü ora. Dördüncü ora. Mən də oradan gəlmişəm, düzdür? Orada da işıqlı yer var. İndi böyük ehtimalla mən işıqlı yerə gedirəm. Uşaq vaxtı nənəm demişdi ki, nə badə bala, iki dənə yol tapsan işıqlı yerə getmə. Başqa çarə yoxdur, başa düşürsən? Nənə, üzürlü say məni. Ona görə deyirəm uşaqlar, mən o işıqlı yerə gedirəm. Amma məndən səs-səmir çıxmasa, ha, bilin ki, sən o mənim başıma üçün oynatıb. Uğraşdı yalan deyə. Mənim üçün Mənim üçün Amerikanski kino çəkəcək, ola bilsin. Da neyniyək qaqaş sana?